Ehtiram İsmailov və qardaşı Nəriman İsmailov Yevlax rayonu Güləyşə kənd sakinləridir. Onlar sözü gedən rayonda fəaliyyət göstərən kərpiç zavodundan əmək haqlarını, ezamiyyət və məzuniyyət pullarını ala bilmədiklərini deyirlər. Qardaşların iddialarına görə zavoddan ümumilikdə onlara 17 min manat ödənməlidir. Qeyd edim ki, qardaşların hər ikisi burada əmək müqaviləsi əsasında çalışıb. Nəriman İsmailov deyir ki, kərpiç zavodu 2005-ci ildən fəaliyyətə başlayıb. Zavod fərqli illərdə müxtəlif adlar altında çalışıb. Bu müddət ərzində rəhbər heyətində isə dəyişiklik olmayıb. Nəriman İsmailov 2005-ci ildən burada fəhlə kimi çalışıb. 2010-cu ildən sex rəisi, 2019-cu ildən işdən çıxarılana dək isə istehsalat üzrə direktor müavini vəzifəsində çalışıb. O deyir ki, əvvəllər məzuniyyət pulları verilməsə də, aylıq əmək haqlarının ödənilməsində o qədər də problem yaşamayıblar. Lakin sonrakı aylar əmək haqqı ödənməyib. Tələb etdikdə isə yalnız vədlər verilib, həmçinin zavoda buraxılmayıblar. Haqlarına düşən pulu istədikdə isə zavod təsisçisinin oğlu tərəfindən kobudlanıb, pulların ödənməyəcəyi deyilib. Mənim orada hal-hazırda 2005-ci qardaşımla bilirdə 2005-ci ildən 2022-ci ilin sentyabr ayına qədər olan hesablanmamış, istifadə olunmamış əmək haqqlarım, əmək məzuniyyətlərimiz 2021-ci il noyabr ayından 2022-ci il iyul ayının 24-ünə qədər mənim, yəni həmin gün mən ərizə yazmışam, mən əmək müfəttişliyində baxmışam, bunlar məni 6-cı ayın 30-unda xəbərdarlıqsız işdən çıxardı. Ümumi olaraq 17 minlə də çox olaraq əmək haqqımız yığışıb qalıb orada. Mən başqa yerə iş üçün müraciət elədim, orada mən adımı vurdular, dedilər adınız portaldadır sizin. Bəli, işdə gedirəm. Yəqin ki, həmimiz ortadadır, mən axırıncaq bu müəssisədə işləmişim, oradan sonra heç yerdə işləməmişim. Digər qardaş Ehtiram İsmailov isə kərpiç zavodunda uzun illər operator vəzifəsində fəaliyyət göstərib. 2022-ci ilin yanvar ayından isə mühafizə xidmətində çalışıb. Hal-hazırda 6000-ə yaxın alacağım var kərpiç zavodda, dəfələrlə müraciət eləmişəm, heç kim baxmır. Ki, bizim bu hüquqlarımızın taftalanmağına görə bizə bir köməkliyi eləsin. Hətta mən oradan işdən də azad eləmirlər ki, mən başqa yerə işə müraciət eləyirəm ki, gedirəm. Bəli, dəfələrlə gedirəm ki, mənə heç maaşımı verin, ya da mən işdən azad edin. İsmailovların sözlərinə görə onlar kimi bir neçə işçi də eyni problemlə üzləşib. Hər kəsə də müxtəlif bəhanə uydurulub. Hətta daha müəssisənin bağlandığı da deyilib. Amma elə səhəri günü zavodda işlərin davam etdiyi bəlli olub. Yəni, qısaca müəssisə əmək haqlarını ödəməmək üçün hər kəsi bu cür aldadıb. Hər halda müsahiblər belə deyir. İsmailovları dinlədikdən sonra iddiaların nə qədər doğru olub-olmadığını öyrənmək üçün Qarabağ büromuzun müxbiri Novruz Vəliyev yollanıb sözü gedən kərpiç zavoduna. Müxbirimiz gəlişinin səbəbini müəssisənin mühafizəçisinə bildirib. O söz növbəsində bir qədər gözləməsini istəyib. Lakin məsələ ilə bağlı müxbirimizin qarşısına çıxacaq, söz deyəcək, cavab verəcək adam tapılmayıb. Məsələnin hüquqi tərəfini Vətəndaşların Əmək Hüquqlarının Müdafiə Liqasının sədri vəkil Sahib Məmmədovla aydınlaşdırdıq. Sahib müəllim qeyd etdi ki, əgər işçi ilə müəssisə arasında əmək müqaviləsi imzalanıbsa, elektron informasiya sistemində də qeydiyyatdan keçibsə, bu zaman işə götürən işçinin borclu olduğu əmək haqqını, ezamiyyət və məzuniyyət borclarını ödəməlidir. Əks halda isə qanun pozuntusuna yol verilmiş sayılır. Bu bir mənalı, əgər belə hal varsa, bu qanun pozuntusudur və buna görə də işə götürən məsuliyyət daşıyır. Hətta müəssisənin əmlakına yönəlmək zərurəti yaransa belə işçiyə olan borcunu müəssisə ödəməlidir. Yəni, indi mən bilmirəm, əmək müqaviləsinin orada xitam verilib, verilməyib, amma vaxtında müəyyən olunmuş əmək haqqı hər ayın sonunda ödənilir və yaxud da əmək müqaviləsində nəzərdə tutulubsa yarım aylıq da ödənilə bilər. Ən geci hər ay işçinin əmək haqqı ödənilməlidir, bu öz yerində. Əgər işçi məzuniyyət hüququndan istifadə edibsə, ona məzuniyyət verilərkən ona məzuniyyət üçün ödəniş edilməlidir, o plastik kartına ödənilməlidir o da. Həmçinin ezamiyyə göndərilirsə, o ezamiyyə xərcləri də ona köçürülməlidir. Hüquqşünas bildirdi ki, şikayətçilər qeyd edilən iddialarla bağlı Dövlət Əmək Müfəttişliyi xidmətinə ərizə ilə müraciət edə bilərlər. Qeyd edim ki, Ehtiram İsmailov və Nəriman İsmailov artıq Dövlət Əmək Müfəttişliyi xidmətinə ərizə ilə müraciət ediblər. Onlara xidmət tərəfindən göndərilən cavab məktubunda qeyd olunub ki, sözü gedən müəssisənin rəhbərliyinə göndərilən məktublara cavab verilməyib. Eyni zamanda əlavə olunub ki, Azərbaycan Respublikası Prezidentinin 20 oktyabr 2015-ci il tarixli fərmanı ilə təsdiq edilmiş sahibkarlıq sahəsində aparılan yoxlamaların dayandırılması haqqında
Azərbaycan Respublikası Qanununun birinci maddəsinə əsasən, Respublika ərazisində sahibkarlıq sahəsində aparılan yoxlamalar 2024-cü ilin yanvar ayının birinə dək dayandırılıb. Bu səbəbdən onların müraciətlərinin yerində araşdırılması mümkün olmayıb. Əlavə olaraq bildirilib ki, İsmayılovlar müraciətlərində qeyd etdikləri məsələlərin həlli ilə əlaqədar məhkəməyə müraciət etmək hüquqları var. Görünür, qardaşlar yaranan problemin həlli üçün məhkəməyə müraciət etməli olacaqlar.